Ələkbər Adıgözəl oğlu Hüseynov 1961-ci ildə anadan olmuşdur. 1988-ci ildən ömrünün sonuna dək o Azərbaycan Dövlət Kukla Teatrında çalışmışdır. Teatr sənətinin sirlərindən dərindən yiyələnmək qabiliyyəti Ələkbər Hüseynova səhnəmizdə bir-birindən maraqlı, dolğun obrazlar yaratmağa imkan vermişdir. Ona əsl xalq məhəbbəti qazandırmışdır. Uşaqların sevimlisi Ələkbər əmi kimi tanınan Ələkbər Hüseynov teatrın səhnəsində Haqverdiyevin Pəri Cadu tamaşasında Qurban, Andersin Bülbül tamaşasında Nağılçı və Çin İmperatoru, Bədəlovun Qara Rəngin Nağılı tamaşasında Aydın və digər başqa rolların böyük məharətlə ifa etmişdir. İstedadlı aktyor Keçəlin Toyu tamaşasında Keçəl rolu ilə İstanbulda, Bülbül tamaşası ilə İranda, Türkmənistanda, Hollandiyada keçirilən Beynəlxalq Festivalın laureatı olmuşdur. 2007-ci ilin mart ayında Ələkbər Hüseynov Polşa Respublikasının təbəssüm ordeni ilə təltif edilmişdir. Hüseynov sənətdə qazandığı nailiyyətlərə görə Humay, Qızıl Dərviş və Prezident mükafatlarına layiq görülmüşdür. 2000-ci ildə Azərbaycan Respublikasının əməkdar artisti Fəxradi ilə təltif edilmişdir. Ələkbər Hüseynov Azərbaycan mədəniyyətində xüsusi yer tutan sənətkarlardan idi. Təbiətin bəxş etdiyi istedadı və icazkar sənətini hələ neçə illər bundan sonra da yaddaşlarda yaşadacaqdır. Amansız ölüm istedadlı aktyoru aramızdan apardı. Azərbaycan teatr sənətinin istedadlı nümayəndəsi, gözəl sənətkar Ələkbər Hüseynovun əziz xatirəsini sənət dostlarının və onu sevən tamaşaçıların, qədir bilən xalqımızın qəlbində daim yaşayacaqdır.